Salam əziz abituriyentlərimiz, bugün sizə orta sürət, nisbi sürət və ən insaniyədə gedilən yol 1.59-un sualların izahını verəcəm. Birinci sual, cismin ani sürətinin qiyməti hansı cihaz ilə ölçülür? Ani sürət ümumiyyət çəkilişdə nəyə deyilir, onu deyim. Zamanın verilmiş anında və ya trayektoriyanın verilmiş nöqtəsində cismin sürətinə ani sürət deyilir. Ani sürət spidometr adlanan cihazla ölçülür. Doğru cevabımız B variantı. İkinci sual. Yere nəzərən sürətləri V1 bərabər 120, V2 bərabər 80 olan iki avtomobil qarşı-qarşıya hərəkət edir. İkinci avtomobilin birinci avtomobilə nəzərən sürətinin modulunu hesablayın. Deməli, şahidlər, nisbi sürət birinci simin ikinci simə və yaxud da ikinci simin birinci simə nəzərən sürəti V1 plus V2 o vaxt olur ki, cisimlər qarşı-qarşıya hərəkət eləsin. Yəni, əks istiqamətdə hərəkət eləsin. Bir cismin digər cismə nəzərən sürəti olan fərqi o vaxt olur ki, cisimlər eyni istiqamətdə hərəkət etsin. Burada cisimlər qarşı-qarşı hərəkət elədiyinə görə bir cismin digər cismə nəzərən sürəti onların sürətlərinin cəminə bərabərdir. V1 120, V2 80. Doğru cavabımız 200 km bölünmüş saatdir. Doğru cavab Y variantı. Üçüncü sual, yerə nəzərən sürətləri 80 və 100 olan iki avtomobil eyni istiqamətdə. Burada isə eyni istiqamətdə soruşur, eyni istiqamətdə hərəkət edir. Deyir, ikinci avtomobilin birinci avtomobilə nəzərən, ikinin birə nəzərən sürəti 2 çıx 1-dir. Bərabərdir, 100 çıxılsın 80, o da eləyəcək 20 km bölünmüş saat. Doğru cavab Y variantı. Eyni istiqamətdə dediyi üçün çıxdıq. 4-cü sual, 5 desimetr bölünsün saniyə sürətlə gedən eskalator üzərində həmin istiqamətdə eskalatora nəzərən sürəti 3 desimetr bölünsün saniyə olan sərnişin hərəkət edir. Yerlə bağlı hesablama sisteminə nəzərən sərnişin sürətini hesablayın. Eskalatora nəzərən sürət sərnişinin öz sürətidir. Sərnişinin sürəti 3 desimetr bölünsün saniyədir. Eskalatorun sürəti isə 5 desimetr bölünsün saniyədir. Burada çevirmə eləməyəcək, çünki cavablarda desimetr bölünsün saniyə ilə verilib. Əgər eskalator istiqamətdə, yəni eskalatora nəzərən eskalator istiqamətdə hərəkət edən cismin yerlə bağlı sürəti eskalatorla sərnişinin sürətinin cəmidir. O da 5 üstə gəlsin 3, eləyəcək 8 desimetr bölünsün saniyə. Doğru cavab Y variantı. Növbəti sual, eskalator 0.6 metr bölünsün saniyə sürətlə hərəkət edir. Deməli, eskalatorun sürəti 0.6 metr bölünsün saniyədir. Deyir ki, bu eskalator üzərində sərnişin onun hərəkətinin əksi istiqamətində, sərnişinin eskalatora nəzərən sürəti isə verilib 0.4 metr bölünsün saniyə. Yerlə bağlı hesablama sistemində artıq bizim sürətimiz fərqli olacaq. Çünki eskalatorun hərəkətinin əksinə hərəkət edir cisim, ona görə də eskalator çıxılsın və sərnişin yazacaq. 0.6 çıxılsın, 0.4, o da eləyəcək 0.2 metr böl saniyə. Doğru cavab A variantı. Növbəti sual. Qatar yerə nəzərən 10 metr bölünsün saniyə sürətlə hərəkət edir. Qatarın sürəti 10 metr bölünsün saniyədir. Deyir ki, qatara nəzərən onun hərəkət istiqamətində 0.6 metr bölünsün saniyə sürətlə hərəkət edən sərnişin. Qatara nəzərən sürət artıq sərnişinin öz sürəti olacaq. 0.6 metr bölünsün saniyə ilə hərəkət edir. Deyir ki, yerə nəzərən sürətini müəyyən edin. Sərnişinin yerə nəzərən sürəti. Yerə nəzərən sürət sərnişin qatar istiqamətində getdiyinə görə qatarla sərnişinin sürətinin cəmi olacaq. Doğru cavabımız olacaq 10.6 metr böl saniyə. Doğru cavab Y variantı. Növbəti sual, üzgüçü çay axının əksinə üzür. Üzgüçünün suya nəzərən sürətidir. Üzgüçünün suya nəzərən sürəti üzgüçünün öz sürətidir. 2.5 metr bölünsün saniyə verib üzgüçünün sürətini və çayın axın sürətində verib bizə 1 metr bölünsün saniyə. Deyir, sahilə nəzərən sürət. Sahilə nəzərən sürət şarjlar V sahil bərabərdir. Çayın axının əksi istiqamətində üzdüyünə görə V sərnişin, yəni V üzgüçü çıxılsın V çay düsturundan hesablanacaq. O da 2.5 çıxılsın 1 bərabərdir. 1.5 metr bölünsün saniyə. Doğru cavab B variantıdır.
Növbəti sual. Orta sürət 18 km bölmüş saat olan velosipedçinin 4 saat ərzində getdiyi yolu hesablayın. Orta sürətimizin düsturu şarjlar S ümumi bölünsün T ümumidir. Bizdən T-ni istəyir, daha doğrusu S ümumini istəyir. Onda S ümumimiz bərabər olacaq V orta vurulsun T. O da bərabərdir. V ortamız 18-dir, zamanımız 4-dür. Bu da eləyəcək 72 kilometr. Doğru cavab C variantıdır. Növbəti sual 5 dəqiqə ərzində 6 km yol gedən avtomobilin orta sürətini hesablayın. Orta sürətimiz şarjları yenə də S ümumi bölünsün T ümumidir. S ümumimiz 6-dır, zamanımız isə 5 dəqiqədir. Mən baxıram ki, cavabımızı metr bölü saniyə ilə verib, ona görə kilometr bölünmüş dəqiqəni metr bölünsün saniyəyə çevirəcəm. 6 kilometrimiz 6000 metrdir. 5 dəqiqəmiz isə 300 saniyədir. Doğru cavabımız olur 20 metr bölünsün saniyə. Doğru cavab D variantı. 10-cu sual. Saniyə ölçənin göstərişinə əsasən 90 metr yolda cisimin orta sürətini hesablayın. Yenə də orta sürətimiz S ümumi gedilən yol bölünsün T ümumi sərf olunan zaman. Ümumi gedilən yolumuz 90 metrdir. Zamanımız isə, baxın şarjda burada 5 bölgü var. 5 bölgümüz 15 saniyə eləyibsə, deməli 3 bölgümüz 9 saniyə eləyəcək. Demək ki, cisimin sərf elədiyi zamanın 9 saniyədir. Doğru cavabımız olacaq 10 metr bölünsün saniyə. Doğru cavab Y variantı. Növbəti sual. K nöqtəsindən X oxu boyunca hərəkətə başlayaraq 5 saniyə ərzində M nöqtəsinə çatan cismin orta sürətini hesablayın. Yenə də orta sürətimiz şarjlar S ümumi bölünsün T ümumidir. Bərabərdir. Ümumi yolumuz K ile M arasındakı məsafədir, yəni 80 metrdir. Bölünsün zamanımız isə 5-dir. Orta sürətimiz olur 16 metr bölünsün saniyə. Doğru cavab C variantı. Növbəti sual. Maddi nöqtə ABCD trayektoriyası üzrə hərəkət edərək A nöqtəsindən D nöqtəsinə 4 saniyə çatarsa, onun yola görə orta sürətini hesablayın. Deməli, şarjda ümumi zamanımız 4 saniyədir. Ümumi sərf olunan yolu tapmaq lazımdır şarjda. Yolumuz A'dan B'ye 4, B'den C'ye 8, 12, üstündən 4 eləyəcək 16 metr. S ümumimiz isə 16 metrdir. Bizdən yola görə orta sürət istəyir şarjda. Yola görə orta sürət ümumi yolun ümumi zamana nisbətidir. 16 bölünsün 4 eləyir 4 metr bölünsün saniyə. Doğru cavabımız D variantı. Növbəti sual. Cisimin AB yolunda orta sürətini hesablayın. Orta sürətimizin düsturu şarjlar yenə də S ümumi bölünsün T ümumidir. S ümumimiz S1 plus S2'dir. T ümumimiz isə T1 plus T2'dir. Bərabərdir. S1'imiz 300, S2'imiz 200, zamanımız isə 20 ilə 5'dir. O da bərabərdir. Eləcə 500 bölünsün 25. Bu da eləyir şarjlar 20 metr bölünsün saniyə. Doğru cavab C variantıdır. 14-cü sual. Qatar uzunluğu 300 km olan yolun birinci hissəsini 2 saatda, qalan hissəsini isə 3 saatda gedir. Qatarın bütün yolda orta sürətini hesablayın. Yenə də orta sürətimiz şarjlar S ümumi bölünsün T ümumidir. Ümumi deyil, qatar uzunluğu 300 km olan yol. Yəni, ümumi yolumuz 300 km'dir. Amma 300 km'ə 1-2 saat, növbəti hissəsini isə 3 saat. Yəni, 5 saat vaxt sərf edib. Ona görə doğru cavabımız olacaq 60 kilometr bölünmüş saat. Doğru cavab C variantı. Növbəti sual. Bakıdan Şəkiyə hərəkət edən avtomobil ilk 100 kilometr yolu 1 saata, qalan 240 kilometr yolu isə 3 saata gedir. Bütün yolda avtomobilin orta sürətini hesablayın. Yenə də orta sürətimiz S ümumi bölünsün T ümumidir. O da bərabərdir. Deməli, şarjda S ümumimiz S1 plus S2'dir. T ümumimiz isə T1 plus T2'dir. Deməli, S1'imiz olacaq 100 plus 240 bölünsün. Zamanımız isə 1 üstə gəlinsin 3'dür. Bu eləyir 340 bölünsün 4. Bu da eləyəcək bizdən ötürü şarjda 85 kilometr bölünmüş saat.
Doğru cevabımız B variantıdır. 16. sual. Maşın 150 km yolu 2 saatte getmiş, sonra isə həmin yolu 3 saatte geri qayıtmışdır. Bütün yolda maşının orta sürətini hesablayın. Orta sürətimizin düsturu S ümumi bölünsün T ümumidir. Deməli, şarj cisim 150 km yolu həm gedib, həm qayıdıb. Ona görə də ümumi yolumuz olub 300 km. Sərf elədiyimiz zaman isə 2 ilə 3-ün cəmidir. Yenə də 300 km bölünmüş 5 saat. Bərabərdir. Eləyəcək 60 km bölünmüş saat. Doğru cavabımız C variantı. 17. sual. 600 metr yol gedən maşının orta sürəti 20 metr bölünsün saniyə olmuşdur. Orta sürətimizi verib 20 metr bölünsün saniyə. Və ümumi yolumuzu S ümumi bərabərdir. 600 metr verib. Deyir ki, yolun ilk 3-dən 1 hissəsini 12 saniyə ərzində gedən bu maşının yolun qalan hissəsini nə qədər vaxtda gedər? Deməli, şagirdlər, mən yenə də orta sürətinin düsturundan istifadə edəcəm. S orta bərabərdir və orta bərabərdir S ümumi bölünsün T ümumi. S ümumimiz 600-dür. T ümumimiz isə 12 üstə gəlinsin T2-dir. V ortamız 20-dir. Buradan 12 üstə gəlinsin T2 bərabərdir 600 bölünsün 20. Bu eləyir 30. T2 də bərabərdir 18 saniyə. Deməli, qalan hissəsində sərf elədiyi vaxt 18 saniyə olacaq. Doğru cavab C variantı. Növbəti sualımız. Durğun sudakı sürəti. Durğun sudakı sürət qayığın öz sürətidir. 10 metr bölünsün saniyə, deməli qayığın sürəti 10 metr bölünsün saniyədir. Qayıq çayın axınına qarşı 10 saniyə ərzində 80 metr məsafə qət etdi. Çayın axın sürətini hesablayın. Çayın axınına qarşı olduğuna görə bizim sürətimiz V qayıq çıxılsın V çayıdır. Və sürətimizi zamana vursaq gedilən yolu taparıq. Buradan V qayıq 10-dur, V çayı bilmirik. Vurulsun zamanımız 10 saniyədir, getdiyimiz yol isə 80 metrdir. Deməli, 10 çıxılsın V çay bərabərdir 8-ə, V çay da bərabərdir 10 çıx 8 eləyəcək 2 metr bölünsün saniyə. Doğru cavabımız A variantı. 19-cu sual. Suya nəzərən sürəti 8 metr bölünsün saniyə olan motorlu qayıq çayın axın istiqamətində bərabər sürətlə hərəkət edir. Suya nəzərən sürət deyirsə, artıq qayığın öz sürətini verib 8 metr bölünsün saniyə. Axın istiqamətində bərabər sürətlə hərəkət edir. Çayın axın sürəti 2 metr bölünsün saniyə olarsa, V çayı verdi 2 metr bölünsün saniyə. Cisim deyir, 5 saniyə nə qədər yol gedər. Artıq bizim yolumuzun düsturu olacaq V qayıq, üstə gəlilsin V çay vurulsun zaman. Çünki çayın axın istiqamətində gedirsə, sürətlər cəmlənir. O da bərabərdir. 10 vurulsun 5 eləyəcək 50 metr. Doğru cavabımız B variantı. Növbəti sual. Suya nəzərən sürəti 8 metr bölünsün saniyə olan motorlu qayıq çayın axın istiqamətində bərabər sürətlə hərəkət edir. Çayın axın sürəti 2 metr bölünsün saniyə olarsa qayıq 240 metr məsafəni nə qədər vaxtda gedər? İndi şarjlar çayın axın istiqamətində hərəkət edir. Qayığın sürəti yenə də 8-dir, çayın sürəti 2-dir və 240 metr məsafəni. Deməli, gedilən yolumuz yenə də olacaq V qayıq üstə gəlilsin, V çay vurulsun, T. Mənə lazımdır zamanı tapmaq. Zaman da bərabərdir, S bölünsün, V qayıq üstə gəlilsin, V çay. Bərabərdir, S-imiz 240-dır, sürətimiz 10-dur. Doğru cavabımız olacaq 24 saniyə. Cavab D variantı. Növbəti sual. Durğun sudakı sürəti 10 metr bölünsün saniyə olan motorlu qayıq çayın axını istiqamətində bərabər sürətlə hərəkət edərək 480 metr məsafəni 40 saniyəyə qət edir. Qayıq çayın axının əksi istiqamətində həmin məsafəni, yəni 480 metr məsafəni nə qədər vaxta qət edər? İlk öncə buradan şarjda biz qayığın çayın sürətini təyin eləməliyik. Deməli, qayığın sürəti yenə də 10-dur. Çayın sürətini bilmirəm. Onda düsturumuz belədir. V qayıq üstə gəlilsin, V çay vurulsun zaman bərabərdir məsafəyə. Yəni 10 üstə gəlilsin, V çay vurulsun 40 bərabərdir 480-ə. Buradan 10 üstə gəl, V çay bərabərdir 12-yə. Çayın axın sürətini tapdıq şarjlar 2 metr bölünsün saniyə. İndi deyir ki,
Qayıq bunu çayın əks istiqamətində. Çayın əks istiqamətindəki müddəti bu şəkildə tapacağıq. S bölünsün, V qayıq çıxılsın, V çay. O da bərabərdir. S-imiz 480-dir, çünki həmin məsafəni deyir. Qayığın sürəti 10 idi, çayın sürətində 2 tapdıq, fərq olacaq 8. Bu da olur bizdən ötürü 60 saniyə. Doğru cavabımız Y variantı. Növbəti sual. Motorlu qayıq çayın axınının əksi istiqamətində bərabər sürətlə hərəkət edərək 24 km məsafəni 3 saata gedir. Çayın axın sürəti 2 km bölmüş saat olarsa, qayıq həmin məsafəni çayın axını istiqamətində nə qədər vaxta gedər? Deməli, şagirdlər, motorlu qayıq çayın axının əksi istiqamətində bərabər sürətlə hərəkət edir, 24 km məsafəni 3 saata gedir. Əvvəlcə mən qayığın sürətini tapmalıyam buradan. Çayın axınının əksinə gedibsə, V qayıq çıxılsın, V çay, vurulsun zaman bərabərdir, yoldur. V qayığı bilmirik, çayımızın sürəti 2-dir, zamanımız isə 3 idi, 24. 24 bölünsün 3. Bu eləyir 8. Demək ki, qayığın sürəti nə qədər imiş? 10 km bölünmüş saat imiş. İndi bizə deyir ki, çayın axın sürəti bu olarsa deyir, qayıq həmin məsafəni axın istiqamətində nə qədər vaxta gedər? Axın istiqamətində zamanımızı bu şəkildə tapacaq. S bölünsün, V qayıq üstə gəlilsin, V çay. O da bərabərdir. Həmin məsafə deyir, 24-dür məsafəmiz. Sürətimiz isə olacaq 12. Bu deyir 2 saat. Deməli, axın istiqamətində həmin məsafəni 2 saata gedərmiş. Doğru cavab C variantı. 23-cü sual. Sükunət vəziyyətindən düz xətli bərabər tərcili hərəkətə başlayan cisim birinci saniyədə S məsafəsini qət edərsə, üçüncü saniyədə nə qədər məsafə qət edər? Deməli, şarjı cisimin eninci saniyədə gedilən yolun düsturu var. SM bərabərdir, A bölünsün, 2 vurulsun, 2M-1. Sükunət vəziyyətindən hərəkətə başladığına görə cisim yeyinləşən hərəkət edir və V0-mız 0-dır. Əgər V0-0-dan fərqli olsa, bu düsturun üstünə V0-ı əlavə edəcək. İndi bizə birinci saniyə deyib, S1 bərabərdir, A bölünsün, 2 vurulsun, 2 vurulsun, 1 çıxılsın, 1. O da bərabərdir, eləyəcək A bölünsün 2. İndi bizə deyir ki, şarjda bu məsafə, yəni birinci saniyədə gedilən məsafə S-ə bərabərdir. Yəni A bölünsün 2 S-ə bərabərdir. Deyir, üçüncü saniyədə gedilən yolu siz tapın. S3 bərabərdir, A bölünsün 2 vurulsun, 2 vurulsun, 3 çıxılsın 1. Bu da eləyir şarjlar 5 A bölünsün 2. A bölünsün 2 S olduğuna görə doğru cavabımız olacaq 5 S. Doğru cavab B variantı. Növbəti sual. Sükunət halından bərabər tərzi hərəkətə başlayan cismin 5-ci saniyədə getdiyi yolun 3-cü saniyədə getdiyi yola nisbətini hesablayın. Burada şarjda tək ədədlərin nisbəti ilə də getmək olar, amma bu şəkildə yazacaq. Ən yaxşı variantı budur. S5 bərabərdir. A bölünsün 2 vurulsun. 2 vurulsun 5 çıxılsın 1. S3 isə bərabərdir. A bölünsün 2 vurulsun, 3 çıxılsın 1. Bunun nəticəsi olacaq şarjlar 9A bölünsün 2. Bunun nəticəsi olacaq 5A bölünsün 2. Bir saniyə. 5A bölünsün 2. 5-in, S5-in S3-ə olan nisbəti bərabər olacaq şarjlar 9-un 5-ə olan nisbəti. Doğru cavabımız C variantı. Növbəti sual. Hansı cismə nəzərən A cisminin sürəti ən böyükdür? Bir cismin digər cismə nəzərən sürəti o sürətlərin cəmi o vaxt olurdu ki, o sürətlər əks istiqamətdə yönəlsin. Amma bir cismin digər cismə nəzərən sürəti o vaxt sürətlərin fərqi olurdu ki, cisimlər eyni istiqamətdə yönəlsin. İndi baxın şarjlar, bizə deyir ki, bir cismin digər cismə nəzərən sürəti ən böyük olsun. Ən böyük olması üçün sürətlər cəmlənməlidir. Çünki cəmdən alınan nəticə ən böyük ola bilər. Ona görə də A cismi X ox istiqamətində hərəkət edir, birinci, üçüncü rübdən keçir. Ona görə də bizdə 1, 2 və 3 ola bilməz. Eyni istiqamətdə sürətlər çıxılacaq. 4 və 5 olmalıdır. Böyük ədədlərin cəmi daha böyük nəticə verdiyi üçün doğru cavabımız olacaq 5. Yəni, bir cismin digər cismə nəzərən sürətinin böyük olmasını istəyirsə,
əks istiqamətli cisimləri götürməliyik. Əks istiqamətlərin içərisində isə sürəti böyük olanı götürməliyik. Sürət isə tangens alfa böyük olanda böyükdür. Ona görə doğru cavabımız 5 olacaq D variantı. 26-cı sual. Deyir, qrafika əsasən ilk 4 saniyəsində orta sürəti hesablayın. Yenə də orta sürətimiz şarjlər S ümumi bölülsün T ümumidir. O da bərabərdir. Ümumi yolumuz 10-dan 18-ə 70-dir, yəni 28 metrdir. 400 metrlər qaldı. Və ümumi zamanımız isə 4 saniyədir. Doğru cavabımız olacaq 7 metr bölünsün saniyə. Doğru cavab A variantı. Növbət sual. Avtobus yerə nəzərə sükunətdədir. Jiguli və yük maşını ilə eyni sürətlə hərəkət edir. Əgər hesablama cismi Jiguli seçilərsə, aşağıdakı ifadələrdən hansı və hansılar doğrudur. İndi şarjda avtobus sükunətdədir. Jiguli ilə yük maşını isə V sürətinin eyni istiqamətdə hərəkət edir. Deyir ki, avtobus Jiguli-dən uzaqlaşar. Bəli, çünki bunların nisbi sürəti sıfırdan fərqlidir. Çünki Jiguli uzaqlaşdığı üçün avtobus da uzaqlaşmış olacaq. Bir doğrudur. Bizə doğru olanlar seçin deyir. Yük maşını Jiguli-yə nəzərən sükunətdə qalır. Bəli, çünki onların nisbi sürətləri, yəni Jiguli ilə yük maşınının nisbi sürəti sıfırdır. Nisbi sürət sıfırsa, cisimlər bir digərinə nəzərən sükunətdədir. 2 doğrudur. Sonra deyir ki, avtobus Jiguli-yə yaxınlaşır. Bu yanlışdır. Yük maşını Jiguli-yə yaxınlaşır. Bu da yanlışdır. Doğru cavabımız 1 və 2 A variantıdır. 28-ci sual. Düz xətli hərəkət edən cisimlərin sürətlərinin proyeksiyalarının zamandan asılı qrafikləri verilmişdir. Birinci cismin ikinci cismə nəzərən sürətinin proyeksiyasını hesablayın. Birinci cismin ikinci cismə nəzərən sürəti deyirsə şarjda V1-2 bərabərdir. V1 çıxılsın, V2 yazacağım. O da bərabərdir. V1-imiz 5-dir. V2-imiz isə mənfi 10-dur. Ona görə doğru cavabımız olacaq 15 metr bölünsün saniyə. Onlar əks istiqamətdə getdiyinə görə sürətləri cəmlənəcək. Doğru cavabımız Y variantı olacaq. Əgər ikinci cismin birinci cismə nəzərində isə idi, mənfi 10 çıxılsın 5, mənfi 15 olardı doğru cavabımız. 29-cu sual. Deyir ki, müşahidə anından 10 saniyə sonra birinci cismin ikinciyə nəzərən sürətinin proyeksiyasını hesablayın. Bunlar gördüyümüz kimi şarjda əks istiqamətdə hərəkət edir. Bu x-ox istiqamətində yeyinləşən, bu x-oxun əks istiqamətində yeyinləşən hərəkət edir. 10 saniyə sonra birinci cismin ikinci cismə nəzərən sürəti. Ona görə də birinci cismin ikinci cismə nəzərən sürəti mən yazacağım V1 çıxılsın V2. O da bərabərdir. İstiqamət olaraq yazacağım bunu. Amma mən proyeksiyaya keçəndə avtomatik yazacağım V1-2 bərabərdir. V1-imiz 25-dir. 10 saniyə sonunda çıxılsın. Bu isə mənfi 10-dur. Doğru cavabımız olacaq şarjda müsbət 35 metr bölünsün saniyə. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Deyir ki, iki cisim yerə nəzərən sürətləri ilə hərəkət edir. İkinci cisim, birinci cisimə nəzərən sürəti hansı istiqamətdə yönələr? Ümumiyyətcə, bir cismin digər cismə nəzərən sürətinin istiqamətini tapmaq üçün şarjlar, biz vektorial fərqdən danışacağıq. V1 vektoru, V2 vektoru. Bir cismin digər cismə nəzərən sürəti, indi bizə ikinci cismin birinci cismə nəzərən deyir, V2 biri soruşur. O bizdən ötürü V2 vektor çıxılsın V1 vektordur. Baxın şarjlar. Fərq vektoru tapmaqdan ötürü vektorları bir nöqtəyə gətirməliyik. V2, V1-i də paraleli köçürdüm. Və fərq vektor həmişə çıxılandan azalana doğru yönələn vektordur. Çıxılanımız V1-dir, azalanımız V2-dir. Çıxılandan azalana doğru çəkilmiş vektor fərq vektordur. V2 bir vektorun istiqamətini tapdıq. Doğru cavabımız olacaq Y variantı. Əgər modulu soruşsa, kök altında olan kvadratları cəminə bərabərdir. 31-ci sual. Deyir ki, iki cismin koordinatın zamandan asılı qrafikləri verilmişdir. İkinci cismin, birinci cismə nəzərən sürətlərinin proyeksiyalarını hesablayın. İkincinin birinciyə nəzərən, yəni V2, 1 bərabər olacaq V2 çıx V1. Niyə V2 çıx V1 yazdım? Çünki şarjda qrafikimiz üçüncü və birinci rübdən keçdiyinə görə cisimlər eyni istiqamətdə hərəkət edir. Eyni istiqamətdə hərəkətdə sürətlərin fərqinə bərabərdir. Əvvəlcə mən V2-ni tapacağım. V2-miz şarjda 30 çıx 0 bölünsün 5-dir, yəni 6-dır. V1-imiz isə 30 çıx 15 bölü 5-dir. O da 3 metr bölünsün saniyədir. Bərabərdir.
6 çıxılsın 3 eləyəcək. 3 metr bölünsün saniyə. Doğru cavabımız C variantıdır. Növbəti sual. İki cismin koordinatı zamandan asılı qrafikləri verilmişdir. İkinci cismin birinciyə nəzərən sürətinin proyeksiyasını hesablayın. Baxın şahişlər, bu qrafikimiz ikinci, dördüncü rüblərdən keçir. Birinci qrafikimiz. Amma ikinci qrafikimiz üçüncü, birinci rüblərdən keçir. Deməli, bizim ikincisimiz x ox istiqamətində, birincisimiz isə x oxunun əks istiqamətində hərəkət edib. Ona görə də ikinci cismin birincisinə nəzərən sürətini istəyirsə, mən 2 ilə 1-i nəyəcəm? Cəmləyəcəm. Modullarını tapıb cəmləyəcəm. Çünki onlar bir-birinin əksi istiqamətində hərəkət edib. Birinci cismin sürətin modulu 0 çıx 40 bölünsün 4 10-dur. İkinci cismin isə 0 çıx 20 bölünsün 4 o da eləyəcək 5. Yəni düstumuz olacaq 10 üstə gəlinsin 5. Doğru cavabımız olacaq 15 metr bölünsün saniyə. Doğru cavabımız D variantı. Belə də yaza bilərdi onu şarjda. Proyeksiya ilə də yazası olsa V2-miz müsbət 5-dir. V1-imiz isə mənfi 10-dur. Bu şəkildə yazası olsaq, onda yenə də doğru cavabımız olacaq. 15 metr bölünsün saniyə. Doğru cavab D variantı. Növbəti sual. Cismin koordinatı zamandan asılı qrafik verilmişdir. 5-ci saniyədə cismin getdiyi yolu hesablayın. Bu cisim bərabər sürətlə hərəkət edir. Düz xətli bərabər sürətlə hərəkət edir. Düz xətli bərabər sürətli hərəkətdə bərabər zaman fasilələrində cisim bərabər yollar gedir. İlk öncə sürətimizi təyin edəcəyik. Sürətimiz olacaq 0 çıx mənfi 6 bölünsün 3. Bu isə olur 2 metr bölünsün saniyə. Yəni bizim cisimimizin sürəti 2 metr bölünsün saniyədir və qiyməti sabitdir. Bu o deməkdir ki, şahişlər, bizim cisimimiz hər saniyədə 2 metr yol gedir. İndi 5-ci saniyədə 1 saniyəlik müddət olduğuna görə cisimimiz neçə metr yol gedəcək? 2 metr yol gedəcək. Doğru cavabımız C variantı. Əgər desəydik ki, 5 saniyədə onda 10 metr olardı cavabımız. 34-cü sual. Düz xətli hərəkət edən iki cismin sürətin proyeksiyası zamandan asılı qrafikə verilmişdir. İkinci saniyənin sonunda A cisminin B cisminə nəzərən sürətinin proyeksiyasını hesablayın. Deməli, şahişlər, A cismi x oxu istiqamətində hərəkət edir, B cismi isə x oxun əksinə hərəkət edir. Demək ki, A cisminin, B cisminin A cisminə nəzərən sürəti, B cisminin A cisminə nəzərən sürəti, olacaq A ilə B-nin sürətlərinin cəmi. Çünki onlar əks istiqamətdə hərəkət edir. Əks istiqamətdə hərəkətdə sürətlər cəmlənməlidir. Əvvəlcə mən VB-ni bilirəm ki, bərabər sürətlə hərəkət olduğuna görə modul olaraq həmişə 5 metr bölünsün saniyə sürətlə hərəkət edəcək. Amma VA-nı təyin eləmək lazımdır. VA-mız yavaşdan hərəkət edir. Əvvəlcə təcili tapıram buradan. A bərabərdir 15 bölünsün 5. 15 çıxılsın 0 bölünsün 5. O da eləyir 3. Təcilimiz 3-dür. VA-mız bərabər olacaq 15 çıxılsın 3 vurulsun 2. Bu da eləyir 9. Demək ki, VA-nın da qiymətini tapdıq 9 metr bölünsün saniyə. Onda bir cismin digər cismə nəzərən sürəti 9 üstə gəlinsin 5 eləyəcək 14 metr bölünsün saniyə. Doğru cavabımız B variantı. 35-ci sual. Birinci cismin hərəkət tənliyi metr şəklində, ikinci cismin hərəkət tənliyi x2 bərabər 4 üçün 3D kvadrat şəklindədir. T bərabər 2 saniyə sonra birinci cismin ikinci cismə nəzərən sürətinin modunu hesablayın. Tənliklərdən gördüyümüz kimi cisimlər ikisi də x oxu istiqamətində bərabər yeyinləşən hərəkət edir. Əvvəlcə onların sürətlərini təyin edəcəm. Sürətimiz AT-yə bərabərdir. A-mız da T kvadratın qarşısındakini 2-yə vuran dağılır. Yəni A-mız birincidə 8-dir. Ona görə V1-imiz bərabər olacaq 8T-yə. Törəmə ilə də tapa bilərik. V2-miz isə bərabər olacaq 6T-yə. O zaman bizim birincisimizin sürəti 2 saniyə ərzində olacaq 16 metr bölünsün saniyə. İkincisimizin sürəti isə olacaq 12 metr bölünsün saniyə. O cisimlər eyni istiqamətdə hərəkət elədiyinə görə bir cismin digər cismə nəzərən sürəti, yəni birinci cismin ikinci cismə nəzərən sürəti V1 çıxılsın, V2 olacaq. 16 çıxılsın 12. Doğru cavabımız olacaq 4 metr bölünsün saniyə.
Cavabımız Y variantı. Növbəti sual. Sürətinin zamandan asılılığı deyir. 4 üstə gəlsin 2T şəklində olan cisim 20 saniyə müddətində orta sürətini hesablayın. Şarja orta sürətimizin belə bir düsturu var idi. V0 üstə gəlilsin AT bölünsün 2 düsturu var. Buradan istifadə edə bilərik. V0-ımız 4-dür. Üstə gəlilsin AT-miz 2-dir. T-miz də 20 verib 20 bölünsün 2. Bu da eləyəcək 24 metr bölünsün saniyə. Bu bir variantımız. İndi gəlir ikinci variantə. İkinci variantə nədir şahişlər? Mən S-i taparam. S-imiz V plus V0 böl 2 vur T-dir. O da bərabərdir. V-miz T-nin yerinə 20 yazanda alınır 24-dür. Üstə gəlsin V0-ımız 4-dür. Bölünsün 2 vurulsun zamanımız da 20-dir. Bu neçə eləyəcək? 280. Ümumi yolu tapdım. V orta da bərabərdir. S ümumi bölünsün T ümumidir. O da bərabərdir. 280 bölünsün 20. Yenə də doğru cavabımız nə olacaq? Burada nəyə səhv elədik biz? Şarjlər. Hə, burada 20-yə vurmalıyam. 2-yə ixtisarında. 1 saniyə nəyəsə səhv elədik. S ümumimiz V-nin yerinə 44 yazmalıyıq. Burada 24 yox, 44. 44 yazmalıyıq. 44 yazanda onda bura olacaq 480. 480 olur. 480-i 20-yə bölsək neçə olacaq şarjlar? Yenə də 24 metr bölünsün saniyədir. Yəni birinci düsturumuz daha rahatdır, ikinci düstur da rahatdır. Sadəcə mən hesablamada səhv elədim. Burada 2-nin yerini, zamanın yerini 20 yazıb 24 yazdım onu. O 44 olmalıydı. Doğru cavabımız 24 metr bölünsün saniyədir. D variantı. Növbəti sual, 37-ci sual. Qanunu ilə dəyişir, deyir, müddətində cismin orta sürətini hesablayın. Yenə də eyni məsələdir. V orta bərabərdir, təkrar yazıram. V0 üstə gəlilsin, AT bölünsün 2. Düsturundan istifadə edəcəm. V0-ımız 2-dir, üstə gəlilsin. A-mız 1-dir, T-mizi 2 verib bölünsün 2. Doğru cavabımız eləyəcək 3 metr bölünsün saniyə. İndi bayaqcı yoldan yenə də istifadə edirəm. S-imizi tapıram əvvəlcə. Birdən T-nin yerinə 2 yazsam son sürətimiz 4 olur. 4 üstə gəlsin, 2 bölünsün, 2 vurulsun, 2. Bu eləyir 6. Və V orta da bərabərdir. S ümumi bölünsün, T ümumi. O da bərabərdir 6 bölünsün, 2. Eləyəcək 3 metr bölünsün saniyə. Doğru cavabımız C variantı. Növbəti sual. Sükunət vəziyyətindən 2 metr bölünsün saniyə qədər təcillə bərabər təcillə hərəkətə başlayan avtomobilin 14-cü saniyədə getdiyi yol 11-ci saniyədə getdiyi yoldan nə qədər çoxdur? Nə qədər çoxdur deyir şagirdlər. 11-ci saniyədə gedilən yolu S11 bərabərdə A bölünsün, 2 vurulsun, 2 vurulsun, 11 çıxılsın, 1 yazacağım. A-mız 2 olduğuna görə bu eləyəcək 21 metr. S14 bərabərdir. A bölünsün, 2 vurulsun. 2 vurulsun, 14 çıxılsın 1. Bu da eləyir şarjlar 28 çıxılsın 1, 27 metr. Və bizdən gedilən yolların fərqini soruşur. S14 çıxılsın, S11 bərabərdir. 27 çıxılsın, 21. O da eləyəcək 6 metr. Deməli, 6 metr çox imiş. Növbəti sual. Sükunət vəziyyətindən 4 metr bölünsün saniyə qədər təcillə, düz xətli bərabər təcillə hərəkətə başlayan cisim 2 saniyə sonra bərabər sürətlə hərəkət edir. Cisimin ilk 8 saniyə ərzində orta sürətini hesablayın. Deməli, şarjda sükunət vəziyyətindən cisim hərəkətə başlayır. V0-mız 0-dır. Əvvəlcə S-imiz AT kvadratı bölünsün 2 düsturu ilə hesablanır. Yəni, mən orta sürətinin düsturunu S ümumi bölünsün, T ümumi yazacağım. Əvvəlcə S1-i tapıram, AT kvadratı bölünsün 2, o da 4 vurulsun, deməli, bərabər təcillə hərəkət başlayan cisim 2 saniyə sonra bərabər sürətlə hərəkət edir. Deməli, ilk 2 saniyə bərabər təcillə hərəkət edib. 2-nin kvadratı bölünsün 2. Bu da eləyir şarjlar, 2 vurulsun, 4, 8 metr. Əvvəlcə 8 metr yol gedib. Sonra isə, deyir ki, 2 saniyə sonra isə bərabər sürətlə hərəkət edir. Deməli, 8 saniyənin 2 saniyəsini bərabər təcili, 6 saniyəsini bərabər sürətlə. Bərabər sürətlə hərəkətdə isə gedilən yolumuz V vurulsun T-dir.
V-mizi hardan tapacağıq şarjlar? V-ni AT-dən tapacağıq. A-mız 4 idi, T-miz 2-dir. V-miz oldu 8. Yəni ilk 2 saniyədə cisim hansı sürətə malikdirsə, həmin sürətlə bərabər sürətlə hərəkət edəcək. Yəni 8 vurulsun 6. Çünki yerdə 6 saniyəmiz qalmışdı. Bu da eləyəcək 48 metr. Deməli şarjlar bizim orta sürətimizin düsturu S ümumi bölünsün T ümumidir. S ümumimiz oldu 48, üstə gəlilsin 8, 56 metr. Bölünsün T ümumimiz isə 8 saniyədir. O da eləyəcək şarjlar 7 metr bölünsün saniyə. Doğru cavabımız Y variantı. Növbəti sual. Sükunət halına bərabər təcili hərəkətə başlayan cisim bütün yola sərf etdiyi zamanın axırıncı 4-dən birində 70 metr yol gedir. Bütün hərəkət müddətində cismin getdiyi yolu hesablayın. Axırıncı 4-dən biri deyirsə şarjlar, demək ki, mən ümumi gedilən yoldan sükunət vəziyyətində hərəkətə başlayan cismin ümumi getdiyi yol AT kvadratı bölünsün 2-dir. Ümumi yoldan 4-dən 3-dəki, zamanın 4-dən 3-dəki gedilən yolunu çıxsam, qalacaq 4-dən 1-dəki gedilən yol. Zamanımızın yerinə 4-dən 3 yazıram. 4-dən 3-də gedilən yolu tapıram. Yəni T1 bərabər 4-dən 3 yazıram. Onda 4-dən 3-də gedilən yolumuzu S1-lə işarə edirəm. O olacaq T-nin yerinə 4-dən 3 yazsaq, olacaq 16-da 9 AT kvadratı bölünsün 2. İndi mən ümumi yoldan, yəni AT kvadratı bölünsün 2-dən 16-da 9 AT kvadratı bölünsün 2-ni çıxsam, yəni ümumi yoldan 4-dən 3-də gedilən yolu çıxsam, qalacaq 4-dən 1-də gedilən yol. O isə məndən ötürü neçədir? 70 metrdir. Bu eləyə bizdən ötürü 16-da 7 AT kvadratı bölünsün 2 bərabərdir 70-ə. Mənə lazımdır AT kvadratı bölünsün 2-ni tapmaq. Çünki deyir ki, bütün hərəkət müddətində cismin getdiyi yol o budur. Buradan AT kvadratı bölünsün 2 bərabərdir 16 vurulsun 70 bölünsün 7. O da eləyir 160 metr. Doğru cavabımız A variantı. 41-ci sual. Avtomobil 300 kilometrlik yolun 3-dən 1-ini 1,2 saata, yolun qalan hissəsinin yarısını 1,6 saata gedir. Bütün yolda orta sürətin 50 km/bölmüş saat olması üçün yolun 3-cü hissəsini avtomobil nə qədər müddətə gedir? Deməli şarjlar, bizim ümumi yolumuz 300 kilometrdir. Orta sürətimiz 50 km bölünmüş saatdir. Demək ki, mən buradan T ümumini tapa bilərəm. T ümumimiz S ümumi bölünsün V ortadır. O da bərabərdir 300 bölünsün 50. Eləyəcək 6 saat. İndi baxın şarjlar, 6 saatin 1,2-si və 1,6-sı gedib. Yəni bizim T ümumimiz T1 plus T2 plus T3-dür. Bərabərdir 6-ya. T1 plus T2-miz 2,8-dir. Üstə gəlsin T3. O da bərabərdir 6. T3-ümüz də bərabər olacaq. 6 çıxılsın 2,8. Bu da eləyir 3,2 saat. Doğru cavabımız D variantı. Növbəti sual. Cisim bərabər təcili hərəkət edərək 120 metr yol gedir. Sərf olunan zamanın ikinci yarısında gedilən yolu hesablayın. Deməli şarjda sükunət vəziyyətindən hərəkətə başlayan cisim yeyinləşən hərəkət edir və AT kvadratı bölünsün 2 düsturundan hesablanır. Və həmişə yadda saxlamaq lazımdır ki, yeyinləşən hərəkətdə zamanın birinci yarısında gedilən yolumuz ümumi yolun, yəni birinci yarıda gedilən yolumuz ümumi yolun 4-dən 1-idir. Zamanın ikinci yarısında gedilən yolumuz isə ümumi yolun 4-dən 3-üdür. Çünki yeyinləşən hərəkət elədiyinə görə ikinci yarıda daha çox yol gedir. Demək ki, bizim ümumi hərəkətimiz 120 metr olduğuna görə zamanın ikinci yarısında gedilən yolumuz S2-miz ümumi yolun 4-dən 3 olacaq. O da bərabərdir 4-dən 3 vurulsun 120. Bu da eləyəcək şarjlar 90 metr. Doğru cavabımız Y variantı. Növbəti sual.
Metronun eskalatoru üzerine tərpənməz dayanmış sərnişini 1 dəqiqəyə qaldırır. Tərpənməyən eskalatorla sərnişin 3 dəqiqəyə qalxır. Hərəkət edən eskalatorda yuxarı qalxan sərnişin həmin məsafəyə nə qədər vaxt sərf edər? Məsafəmiz dəyişmir, S-dir şarjlar. Deməli, tərpənməz dayananda eskalatorun sürətini tapırıq. Eskalatorumuzun sürəti S bölünsün T-dir. T-miz 1 dəqiqədir, 60 saniyəyə çevirirəm, çünki cavabı saniyə ilə verir. Eskalator hərəkətsiz qalanda sərnişinin sürətini tapa bilirəm. S bölünsün 3 dəqiqə, 3 dəqiqəmiz 180-dir. İndi cisim eskalatorundan eyni istiqamətdə hərəkət elədiyinə görə, eskalatorundan sərnişinin eyni istiqamətdə hərəkət elədiyinə görə, bizim sürətimiz olan sürətlərinin cəmidir. Onda zamanımız bərabər olacaq. Yenə də həmən ki, S bölünsün sürətlərin cəmi. Yəni, S bölünsün 60, üstə gəlsin S bölünsün 180. S-lər ixtisar olunur, bu da olur 60 vurulsun 180, bölünsün 60, üstə gəlsin 180. Bu da eləyəcək 60 vurulsun 180, bölünsün 240. 60-a ixtisar eləsək burada 4 qalar. 4-ə ixtisar eləsək, olacaq 45 saniyə. Doğru cavabımız A variantıdır. Yəni, şarjdə T-nin düsturunu ümumi olaraq burada yazıram. S bölünsün, V eskalator üstə gəlsin, V sərnişin. Eskalatorun sərnişin düsturunu gətirib burada yerinə yazaraq məsələmizi həll etdik. 44-cü sual. Cisim ümumi zamanın birinci üçdən bir hissəsində 20, ikinci üçdən bir hissəsində 40, üçüncü üçdən bir hissəsində isə 30 metr bölünsün saniyə sürətlə, yəni mənfi 30 metr bölünsün saniyə sürətlə hərəkət etmişdir. Bütün hərəkət müddətində cismin yer dəyişməyə görə orta sürətini hesablayın. Şarjda zamanlarımız bərabər olanda bizim orta sürətimizin düsturu sürətlərin ədədi ortası olurdu. Yəni V1 plus V2 plus Vn plus bölünsün n. Yer dəyişməyə görə sürətdə, yer dəyişməyə görə orta sürətdə mənfinin mənfi, müsbəti müsbət olaraq götürəcəyik. Onda orta sürətimizin düsturu bu şəkildə olacaq. 20 üstə gəlinsin 40, üstə gəlinsin mənfi 30, bölünsün 3 dənə sürət olduğuna görə 3 bərabərdir. Bu eləyir 30 bölünsün 3. O da eləyir 10 metr bölünsün saniyə. Doğru cavabımız A variantı. Növbəti sual. Düz xətli bərabər yavaşan hərəkət edən cisim sürətini 30 metr yolda 4 dəfə azaldıb. Tam dayanına qədər cismin getdiyi ümumi yolu hesablayın. Deməli, şarjda yavaşan hərəkət edən cismin getdiyi yolu V0 kvadratı çıxılsın, V kvadrat bölünsün 2A düsturundan hesablayacaq. Dayanana qədər gedilən yolda son sürətə 0 deyirik. Onda dayana qədər gedilən yolumuz olur V0 kvadratı bölünsün 2A. Çünki cisim dayananda son sürəti 0-a bərabər olur. Deməli, şarjda bu yolda isə deyir, 30 metrdə sürət 4 dəfə azalıb. Yola 30 desəm, avtomatik bizim sürətimiz, yəni V-miz V0-dan 4 dəfə az olar. Bölünsün 2A. Kvadrata yüksəlsəm 16-da 1 eləyəcək. 1-dən 16-da 1 çıxanda 16-da 15 eləyir. 16-da 15 aldım. V0 kvadratı bölünsün 2A. Mənə də lazımdır bunu tapmaq. Buradan V0 kvadratı bölünsün 2A bərabərdir. 16 vurulsun 30 bölünsün 15. O da eləyəcək 32 metr. Doğru cavabımız Y variantı. Növbəti sual. Bir cismin sürəti 10 metr bölünsün, birinci cismin sürəti 10 metr bölünsün saniyə, ikinci cismin sürəti isə 6 metr bölünsün saniyə olarsa, birinci cismin, ikinci cismin nəzərin sürətinin modulunu hesablayın. Müəyyən bucaq əmələ gətirən, bax bu sürəti paralel köçürdürük, bu şarjlar, artıq bizim bucağımız olur 120 dərəcə. 120 dərəcə. İkinci cisim bizə hansını deyir, soruşur, birinci cismin, ikinci cismin nəzərin. Birinci cismin, ikinci cismin nəzərin sürəti vektoru olaraq V1, 2, bərabərdir. V1 çıxılsın V2-dir. Yəni, bizim vektorumuz olacaq V2-dən V1-ə doğru çəkilmiş vektor. Bu vektoru isə 3 bucağın 3-cü tərəfidir. 3 bucağın 2 tərəfi verilib, 3-cü tərəfi soruşursa, kosinuslar teoremindən istifadə edəcəyik. V1-2-nin modulu bərabərdir. Kök altında V1-in kvadratı üstə gəl, V2-nin kvadratı üstə çıx. 2V1, V2, kosinus 120 dərəcə.
O da beraberdir. Kök altında V1'imiz 10'dur. Kvadratı 100. Üste gelsin 36. Kosinüs 120 menfi kosinüs 60'tır. Yani bu menfi, buradaki menfi müsbet edecek. Plus 2 vurulsun, 10 vurulsun, 6 vurulsun 2'de 1. O da beraberdir. 50 kök altında 169. Oradan da kök çıkır 13 metre bölünsün. Saniye. Doğru cevabımız A variantıdır. Növbəti sual. İki cismin sürətinin proyeksiyonu zamandan asılılıq qrafikləri verilmişdir. Müşahidə başlayan anda cisimlər arasındakı məsafə S0'dır. Hansı qrafik bu cisimlər arasındakı məsafənin zamandan asılılığını düzgün ifadə edir? Deməli, şagirdlər, mən burada qrafikə baxacağım. Qrafikə baxanda görürəm ki, bizim birincisimizin sürəti nə qədərdir? Birincisimizin sürəti 1'dir və birincisimizin sürətinin proyeksiyası müsbətdir. İkincisimizin də sürəti 1'dir, amma onun proyeksiyası mənfidir. Yəni, bu cisimlər qarşı-qarşı hərəkət edir. Qarşı-qarşı hərəkət edən cisimlər, məsələn, tutaq ki, belə deyək şagirdlər, X oxu götürək. Cisimlərimizdən biri buradadır, biri isə bu istiqamətdədir. Və aralarındakı məsafədə olsun S0. İndi bu cisimlər qarşı-qarşıya gələndə buradakı məsafə, əvvəlcə bunlar arasındakı məsafə nə edəcək? Azalacaq. Məsafəmiz əvvəlcə azalacaq. Sonra isə əks istiqamətdə bunlar gəldilər, burada görüşdülər. Birinci cisimimiz, məsələn bu birinci cisimimizdir, bu ikinci cisimimizdir. Birinci cisimimiz bu istiqamətdə hərəkət eləyəcək. İkincisimiz isə bu istiqamətdə hərəkət edəcək. Nəticədə bu cisimlər bir-birindən uzaqlaşacaq. Və bərabər sürətlə uzaqlaşdığına görə məsafə zamandan düz asılıdır. Ona görə əvvəlcə məsafəmiz azalar, sonra aradakı məsafə artar. Doğru cavabımız B variantıdır. 48-ci sual. Düz xətli hərəkət edən cismin sürətinin modulun zamandan asılılıq qrafiki verilib. Cisim birinci saniyədə 2 metr yol gedərsə, üçüncü saniyədə nə qədər yol gedər. İndi şagirdlər, birinci saniyədə gedilən yol düsturuna əsasən baxacaq bunların qrafiklərinə. Deməli, 2 metr yol gedir. N-in saniyənin düsturundan istifadə edəcəm. Heç qrafikə baxmıram. Birinci saniyədə gedilən yol düsturu A bölünsün, 2 vurulsun, 2 vurulsun, 1 çıxılsın, 1. Sükunət vəziyyətindən hərəkətə başlayıb. Cisim V0-ımız gördüyümüz kimi 0-dır. Bərabərdir 2-yə. Buradan A bölünsün 2 bərabərdir 2-dir. A-mız da bərabərdir 4-dür. A-nı 4 tapdıq. Artıq 3-cü saniyədə gedilən yolu tapa bilərik. S3 də bərabərdir. 4 bölünsün 2 vurulsun. 2 vurulsun 3 çıxılsın 1. Bu da eləyir 2 vurulsun 5. O da eləyəcək 10 metr. Doğru cavabımız Y variantıdır. 49-cu sual. Düz xətli hərəkət edən avtomobil 120 km yolu 1 saata, sonrakı 30 km isə 0,5 saata getmişdir. Bütün yolda avtomobilin orta sürətini hesablayın. Orta sürətimiz yenə də S ümumi bölünsün, T ümumidir. O da bərabərdir. Ümumi yolumuz 120 üstə gəlinsin 30'dur. Ümumi zamanımız isə 1 üstə gəlinsin 0,5'dir. Bu da 150 bölünsün 1,5. Bu dediyi şarjlar 100 km bölünmüş saat. Doğru cavabımız 100 km bölünmüş saattır. Növbəti sual. Düz xətli hərəkət edən avtomobil 80 km yolu 50 dəqiqə, sonrakı 10 km yolu isə 10 dəqiqə müddətində getmişdir. Bütün yolda avtomobilin orta sürətini metr böl saniyə ilə hesablayın. Tamam. Yəni də orta sürətimiz nə olacaq? S ümumi bölünsün, T ümumi. O da bərabərdir. S ümumimiz 80 üstə gəlinsin 10'dur. Bölünsün T ümumimiz isə 50 üstə gəlinsin 10'dur. O da bərabərdir. Bu eləyir 90 bölünsün 60. Bunu elə burada çevirək şarjlar. Burada dəqiqədir. Bizə metr bölünsün saniyə istəyir. 90 kilometrimiz 90.000 metrdir. Bölünsün 60 dəqiqəmiz isə 3600 saniyədir. Bərabərdir. Bizim 2 sıfırımız ixtisar olunar. 9 ilə bu ixtisar olunar 4 qalar. 100-ü də 4-ə bölsək 25 metr bölünsün saniyə. Doğru cavabımız şagirdlər 25 metr bölünsün saniyə eləyir. Növbəti sualımız. Durğun suda sürəti 10 metr bölünsün saniyə olan qayıq çayın axının əks istiqamətində üzür. Durğun suda qayıq deyirsə, onun sürəti 10 metr bölünsün saniyədir.
Çayın axın sürəti 2 olarsa, V çayı artıq bizə 2 verdi. Metr bölünsün saniyə. Deyir ki, 5 saniyə ərzində neçə metr yol gedər? Axının əksinə hərəkət edirsə, onda bizim sürətimiz V qayıq çıxılsın, V çay olur. Onu zamana vursaq, gedilən yolu taparaq. Deməli, 8 vurulsun 5 bərabər olacaq S-ə. Onda S-imiz də olur 40 metr. Doğru cavab 40 metrdir. Növbəti sual. Maddi nöqtə ABCD trayektoriyası üzrə hərəkət edərək 4 saniyə ərzində A nöqtəsindən D nöqtəsinə gəlir. Maddi nöqtənin yer dəyişməyə görə orta sürətini hesablayın. Orta sürətimiz, yer dəyişməyə görə orta sürətimiz şarjlar yer dəyişmə, yəni SX bölünsün T-dir, ümumi X bölünsün D-dir. İndi baxın şarjlar, bizim cisimimiz A nöqtəsindən D nöqtəsinə gəlir. Demək ki, yer dəyişməmiz bax, ümumi bax, bu düz xəttin uzunluğudur. Buradan düz bucaqlı üç bucaqdan 5, 4 avtomatik buramız 3 olacaq. AC-nin 3 olduğunu tapırıq. Bizim yer dəyişməmiz AC ilə CD-nin cəmidir. O da eləyir 6 metr. Ümumi yolumuz, ümumi yer dəyişməmiz 6-dır. Zamanımız isə 4-dür. Bu da eləyəcək şarjlar 1,5 metr bölünsün saniyə. Doğru cavabımız 1,5 metr bölünsün saniyədir. Növbəti sual. Maşın 250 metr yolun ilk 5-dən 2 hissəsində 20 metr bölünsün saniyə sürətlə, qalan hissəsində isə 10 metr bölünsün saniyə sürətlə hərəkət etmişdir. Bütün yolda maşının orta sürətini hesablayın. Deməli, şarjlar, 250 kilometrlik yoldur. Yəni, S ümumimiz 250 metrdir, daha doğrusu. Onda bizim S1-imiz olacaq, şarjlar, 250-nin 5-dən 2 hissəsi. 250-nin 5-dən 2 hissəsi olur 100. 100 metr. Onda S2-yə qalacaq 150 metr. Mən əvvəlcə T1-i tapıram şarjlar. Daha düsturda gətirib yerinə yazmıram. Ya da ki, düsturda yerinə yazaq şarjlar. Gəlin, V orta bərabərdir. Yazmışdıq S ümum bölünsün T ümumi. S ümumin yerinə 250 yazacaq. T ümumi T1 plus T2'dir. T1'in yerine yazacağım 100 bölünsün 20. Yani S1 bölünsün V1. Üste gelsin T2'nin yerine yazacağım 150 bölünsün 10. O da beraberdir. Eləyəcək 250 bölünsün. Bura eləyir 5. Üste gelsin bu da eləyir 15. 250 bölünsün 20. Bu da eləyəcək şarjlar 12,5 metr bölünsün saniyə. Doğru cavabımız 12,5 metr bölünsün saniyədir. Növbəti sualımız. Başlanğıc anda sürəti 20 metr bölünsün saniyə olan maşın 4 metr bölünsün saniyə kvadrat təcili düz xətli bərabər yavaşlayır. Maşının 4-cü saniyədə getdiyi yolu metr ilə hesablayın. Burada ən yaxşı variant şarjlar 4 saniyədə gedilən yoldan 3 saniyədə gedilən yolu çıxacaq. Əslində, A bölünsün 2 vurulsun 2M-1 düsturundan V0-ı çıxanda da alınır. S4-ümüzü tapacağım. 20 vurulsun 4 çıxılsın, 4 vurulsun 4-ün kvadratı bölünsün 2. V0-T çıxılsın, AT kvadratı bölünsün 2-dən tapıram. Bu eləyir 80 çıxılsın 32. O da bərabərdir, eləyəcək 48 metr. S3-ü tapıram. S3 də bərabərdir, 20 vurulsun 3, 20 vurulsun 3 çıxılsın, 4 vurulsun 3-ün kvadratı bölünsün 2. Bu da 60 çıxılsın, neçə eləyəcək? 18 bərabərdir. Bu da eləyə şarjda 42 metr. Onda S4 çıxılsın, S3. 4-cü saniyədə gedilən yoldur. O da 48 çıxılsın 42 eləyəcək 6 metr. Bu bir üsul. Hamı istifadə edə bilər üsuldan. Düsturumuz belə idi şarjlar. SM bərabərdir. A bölünsün 2 vurulsun 2M-1 çıxılsın V0 da yaza bilərik. Gəlin baxaq. 4 bölünsün 2 vurulsun 2 vurulsun 4 çıxılsın 1 çıxılsın 20. O da bərabərdir. Bu eləyəcək 7 vurulsun 8, 14. Amma burada mənfi ilə alınır. Yol istəyir bizə modulunu götürməliyik.
Yəni V0 çıxılsın yazmalıyıq onda bu. Olacaq 16 çıxılsın 20'nin modulu. Bu da eləyir. Daha doğrusu 14 çıxılsın 20'nin modulu eləyəcək 6 metr. Belə də yaza bilərik. Ən yaxşısı şarjlar n-ci saniyədə gedilən yolu tapmaqdan ötürü n saniyədə gedilən yoldan n-1 saniyədə gedilən yolu çıxmaqdır. Sonra 55-ci sual. Düz xətli hərəkət edən iki cismin koordinatının zamandan asılılıq qrafikləri verilmişdir. İkinci saniyənin sonunda A cismin B cismə nəzərən sürətinin modulu metr bölüsü saniyə ilə hesablayın. Cisimlər ikisi də eyni istiqamətdə hərəkət edib, çünki birinci, üçüncü rüblərdən keçir qrafiklərimiz. V A-nın sürətini tapıram, 10 bölünsün, 2 eləyir, 5. V B-nin sürətini tapıram, 20 bölünsün, 2 eləyir. Cisimlər eyni istiqamətdə hərəkət elədiyinə görə A cisminin B cisminə nəzərən deyir V A çıxılsın, V B-ni tapacaq. V A çıxılsın, V B bərabərdir eyni istiqamətdə hərəkət elədiyinə görə 5 çıxılsın 10 eləyəcək. Mənfi 5 metr bölünsün saniyə. Bizdən modul soruşur. Biz proyeksiyasını tapırıq. Modulumuz da olacaq cavab olaraq 5 metr bölünsün saniyə. Çünki modul istəyir bizdən. Amma proyeksiya istəsəydi doğru cavabımız mənfi 5 metr bölünsün saniyə. 56-cı sual. Başlanğıc koordinatları eyni olan iki cismin sürətinin modulu zamandan asılı qrafikləri verilmişdir. Görüşdükdən 2 saniyə sonra ikinci cismin birinci cismə nəzərən sürətinin modulunu metr ilə hesablayın. Şərcə bizim ikinci cisimimizin sürəti 6 metr bölünsün saniyədir. Nə qədər zaman keçməyindən asılı olmayaq, onun sürəti dəyişməyəcək, olacaq 6 metr bölünsün saniyə. Birinci cisimimiz isə təcilli hərəkət edir və təcilimizin düsturu 6 bölünsün 4-dür, yəni 1,5-dir metr bölünsün saniyə kvadratı. Əvvəlcə biz koordinatın tənliyini yazmalıyıq şarjda, bu sükunət vəziyyətindən hərəkətə başlayıb. Başlanğıcdan da cisimlər eyni koordinatda olub. Ona görə birbaşa x1 bərabərdir, x0 üstə gəlinsin yazıram. At kvadratı bölünsün 2, yəni 1,5, t kvadrat bölünsün 2. x2 bərabərdir yazıram. x0 üstə gəlinsin vt, yəni 6t. Bunları bərabərləşdirəm. x0-lar gedir, 6t üstə 6t çıxılsın 1,5t kvadratı bölünsün 2 bərabərdir 0-a. Buradan 12t çıxılsın 1,5t kvadratı bərabərdir 0 yazacağım şarjlar. Burada t-miz bərabərdir 0, çünki 0 anında cisimdən olsa bir yerdə idilər, görüşmüşlər. Bir də t bərabərdir 12 bölünsün 1,5 yazacağım, o da eləyəcək 8. 8 saniyə. Demək ki, bu cisimlər 8 saniyə sonra nə ediblər? Şarjlar görüşüblər. 8 saniyə sonra görüşüblərsə və sürətimiz məsələn ikinci cisimin sürəti V2 bərabərdir 6-dırsa, birinci cisimin sürəti 2 saniyə sonra birinci cisimimizin sürəti olacaq AT ilə hesablanacaq. Olacaq 12. 1,5 vurulsun 8, eləcə 12 metr bölünsün saniyə. Daha doğrusu görüşdükdən 2 saniyə sonra üzr istəyirəm şarjda. Buranı bir dənə silim. Deməli, görüşdükdən 2 saniyə sonra. Deməli, 8 saniyə ərzində görüşüblər bu cisimlər. 8 saniyə biz cisimlərin görüşdüyünü tapdıq. 8 saniyə ərzində bu cisimlər görüşdü. Görüşəndən sonra gətirdik, yerinə yazdıq. 8 saniyə ərzində sürəti tapmalıyam. 1,5 vurulsun 8 eləyir 12. Yəni, ikinci cisimimizin sürəti 6-dır. Birinci cisimimizin sürəti görüşəndə 12 olub. Amma bizə deyir ki, məsələn şərtində, görüşdükdən 2 saniyə sonra. Görüşdükdən 2 saniyə sonra ikinci cisimimizin sürəti yenidə 6 metr bölünsün saniyə olacaq. Çünki o bərabər sürətlə hərəkət edir. Amma bizim birinci cisimimiz V0 üstə gəlinsin AT düsturu ilə hesablanacaq. V0-ımız 12-dir. Çünki artıq 8-ci saniyədə 12 idi sürətimiz. 2 saniyə ilə əlavə AT-ni üstünə gələcək. O da 1,5 vurulsun 2 eləyəcək 3.
oldu 15 metreküp saniye. İndi bizdən soruşur ki, ikinci sistemin birinci sisteme nəzərən sürəti. Eyni istiqamətdə hərəkət etdiyinə görə, ikinci sistemin birinci sisteme nəzərən sürəti 2 çıxılsın 1-dir. O da 15 çıxılsın 6, eləcə 9 metreküp saniye. Doğru cavabımız 9'dur. Növbəti sual. Cisim ümumi hərəkət zamanının birinci 5'dən 1 hissəsində 20, ikinci 5'dən 3 hissəsində 10, qalan vaxtı isə, yəni növbəti 5'dən 1 hissəsində isə 30 m/s sürətlə hərəkət etmişdir. Bütün hərəkət müddətində cisimin orta sürətini hesablayın. Şarjda V orta bərabərdir. Yazacağım yenə də S ümumi bölünsün T ümumi. Bizə S-i verməyib, amma T-ni verib. Ümumi T-mizin hissələrdir bunlar. Deməli, S1-i yazacağım şarjlar. T1 vurulsun V1. Yəni T1-imiz 5'dən 1 T'dir. Ümumi T'nin 5'dən 1'dir. Vurulsun sürət. Üstə gəlsin T2-imiz ümumi zamanın 5'dən 3'üdür. 5'dən 3 T vurulsun. İkinci hissədə sürətimiz 10'dur. Üstə gəlsin 3-cü hissədə 5'dən 1-dən 5'dən 3'ü gəlibsə yerdə qalıb 5'dən 1'i. 5'dən 1 T vurulsun. Sürətimiz neçədir? 30'dur. Vurulsun 30. Bölünsün. Ümumi T'miz isə T'dir. Bərabərdir. T'lərimiz ixtisar olunar. Burada yuxarıda qalar 4. 4 T ixtisar eləmirəm hələ ki. Üstə gəlinsin 6 T. Üstə gəlinsin 6 T. Bölünsün T. Onda bərabərdir. T'lər ixtisar olunar. 4 üstə gəl 6 üstə gəl 6. Bu da eləyər 16 metr bölünsün saniyə. Doğru cavabımız 16 metr bölünsün saniyədir. 58-ci sual. Düz xətli bərabər tərcilə hərəkət edən cismin 7-ci saniyədə 39 metr yol getmişdir. Cismin 7 saniyədə getdiyi yolu metr ilə hesablayın. Deməli, şarjdə 7 saniyədə gedilən yolu tapmaqdan ötürü biz AT kvadratı bölünsün 2 düsturunda T-nin yerini 7 yazmalıyıq. Amma biz A-nı bilmirik. Əvvəlcə 7-ci saniyədə gedilən yoldan A-nı tapacaq. A bölünsün 2 vurulsun, 2 vurulsun 7 çıxılsın 1. Bu yolu bizə verir 39. O da bərabərdir. A bölünsün 2 vurulsun. Bu da eləyəcək 13. Buradan A bərabərdir. 2 vurulsun 39 bölünsün 13. Bu da eləyir 6. Təcili 6 tapdıq. 6 vurulsun 7-nin kvadratı bölünsün 2. O da bərabərdir. 3 vurulsun 49. Bu da eləyir şarjlar 147 metr. Doğru cavabımız 147 metrdir. Növbəti sualımız. Düz xətli hərəkət edən başlanğıc koordinatları eyni olan A və K cisimlərinin sürətin proyeksiyası zamanda asılı qrafiklərinə əsasən aşağıdakı kvadratın hansı doğrudur? Qrafiklərdən gördüyümüz kimi şarjda hər iki cisim eyni sürətlə hərəkət edir, yəni bərabər sürətlə hərəkət edir daha doğrusu, amma VK-mız VA-dan böyükdür. Eyni istiqamətdə sürətdən hərəkət edən cisimlərdən sürəti böyük olan cisim get-gedə sürətli kiçik olan cisimdən uzaqlaşacaq. Yəni cisimlər arasındakı məsafə artacaq. Cisimlər bərabər təcili hərəkət edir, səhv deyir, sürətimiz sabitdir. Bərabər sürətlə hərəkət edir, doğrudur. Cisimlər arasındakı məsafə artır, doğrudur. Çünki sürəti çox olan məsafəni artıra-artıra gedəcək. Məsafə azalır, səhvdir. Məsafə dəyişmiş, səhvdir. Əgər nisbi sürətimiz 0 olsaydı, onda məsafəmiz dəyişməzdi. Doğru cavabımız olacaq 2 və 3. Bu qədər şarjlar. Növbəti dərsdə görüşənə qədər.